Hüquq mühafizə orqanlarının səlahiyyətlərinin artırılması ekoloji cinayətlərə qarşı mübarizəni gücləndirəcək. RTV Azərtaca istinadən xəbər verir ki, bunu Ekologiya və Təbii Sərvətlər Naziri, COP29-un prezidenti Muxtar Babayev iqlim dəyişikliyi ilə mübarizədə hüquq mühafizə orqanlarının səfərbər olunması adlı yüksək səviyyəli sessiyada deyib. Onun sözlərinə görə COP28-də hüquq mühafizə orqanlarının rolu yüksək qiymətləndirildi. Biz COP29-da da bunu davam etdirməyə çalışırıq. Missiyamız aydındır. Ekoloji cinayətlər, heyvan və dəniz canlılarının iqlim dəyişikliyinin təsirinə məruz qalması, ekosistemlə bağlı tədbirlər görmək və s. Hüquq mühafizə orqanları olmasa, təbii irsimizi qorumaq çətin olacaq.